Salam mənim mehriban nəvələrim. Bu gün mən sizə gözəl bir nağıl danışacağam. Nağılımızın adı Bala Dovşandı. Bala dovşanı birinci dəfə görənlər onu başqa dovşan balalarından fərqini başa düşə bilməzdilər. Ancaq balaca dovşan başqalarından çox fərqli idi. Onun qızıl kimi ürəyi var. Bu ürək ancaq yaxşılıq eləmək niyyəti ilə döyünürdü. Bir gün ana dovşan balacanı yanına çağırıb ona bir səbət verərək dedi: "Bu səbəti xalana apar." Səbətin içi mermeyvə, gülgöyərti ilə dolu idi. Bala dovşan qırmızı xallı paltarını geyindi. Başının yumuru papağını qoydu. Səbəti qoluna keçirib yola düşərdi. Dovşanın xalasının evi çox uzaq idi. Düz üç dəfə aşıb bir də dərə keçməli idi ki, xalası gələ çatsın. Yam yaşıl otların arası ilə şənlənə-şənlənə addımlayan dovşan elə bilirdi ki, həm onun kimi xoşbəxtdir. Amma birdən yolda gözündən qan yaş tökən bir ördəyə rast gəldi. Ördəkdən niyə ağladığını soruşdu. Ördək dedi: "Heç soruşma. Mənim gözlərim kördür. Heç aranı görmürəm. Yolumu azmışam. Burada qalsam düşmənlərim məni parça-parça edərlər. Odur ki, ağlayıram." Bala dövşən ördəkdən soruşdu: "Sənin evin hardadır?" "Bağ, bu təpənin dalındakı bağda." Balaca dovşan ördəyin bu halını görüb çox pislədi. Sən heç fikirlətmə. Mən o bağı tanıyıram. Sən onu apara bilərəm dedi. Dovşan səbətini bir kolun arxasında gizlədib ördəyin qoluna girdi. Onlar yola düzəldilər. Dovşan və ördəyin söhbətinə qulaq asan qurqur qurbağa -qur sevinclindən düş Bir təfə quruludadı. Sonra da öz-özünə: "O, fuf! <laughs> Ağzına kimin dolu səbət mənə qaldı. İndi onu gözdən uzaq bir yerə aparıb qarnımı yaxşıca doyuraram. Ay ha, axmaqdı oşan deyə gündü." Qurbğa səbəti götürüb bir təpə açdı. Baxta gördü ki, ətrafda kimsə yoxdur. İri əlini uzadıb səbətdən bir loxma götürmək istəyirdi ki, xeyiləgər tülkü gülümseyə-gülümseyə ona yaxınlaşdı. Qorbağaya dedi: "Bir dayan görüm, o səbətin içindəkilər sənə artıqlıq edər. Mənim qarnım acdır. Hə, sən o səbəti bir mənə ver görüm." Qorbağa qorxusundan tir-tir titrəyirdi. Səbəti tünkiyə uzatdı. Tülkü də səbətdəkiləri balaları ilə birlikdə yemək üçün daha bir təpa açdı. Tülkü az qalmışdı qovasına çatsın, qarşısına böyük bir ayı çıxdı. Ayı pəncələrini ast-ast da basa-basa tünkiyə yaxınlaşdı və yoğun səsi ilə bağırdı: "Cəld ol! O səbəti mənə ver. Neçə gündür ki, Balalarımızdır. Hiçləgər çünki bir səbət meyvə, tərəvəzi tək yemək istirdin, hə? Yazıq tülkü, nə edə bilərdi ki? Yemək dolu səbəti çaresiz qalıb ayırdı. Ay səbəti götürüb üçüncü təpənə çıxdı. Ay yolla gedirdi ki, birdən ili bir qartal ona tərəf şığıyaraq səbəti götürüb uzaqlaşdı. Qartal ağzında səbət, qanadlarını çırpa-çırpa bir dərə keçdi. Dərənin çanarında bir ovçu, "Sən demə!" o ov vovluyurdu. Qartalı görər görməz, tez nişan alıb atəş açdı. Güllə qartala dəymədi. Amma qartal qorxusundan ağzını açmaq istəyirdi ki, səbət yerə düşdü. "Sən demə!" Səbətin düşdüyü yer balaca dovşanın xalasının həyəti imir. Gör, kör ördəyi bağa aparam. Bala dovşan qayıdıb səbəti tapmadı. Çox peşman idi. "İndi xalama necə verəcəyəm?" deyə fikirləşə-fikirləşə xalası gələr istitdi. Həyətə girib səbəti orada görən bala dovşan çox sevindirdi. Fikirləşdi ki, Yaqın səbəti bura onun dostları gətiriblər. Beləcə bala dovşan bir təsadüf üzündən elədi yaxşılığının əvəzini gördü. Hə mənim şirin şəkər balalarım, burdan ağlımız sənə çatdı. Sağ olun, sağlamlıqla qalın.